Anna, bəzi suallarım olacaq sənə. Sən dünəndən israr edirsən ki, məhz o, mən demirəm sevgi, məhəbbət, ad çəkilmək mənasını qoyuram kənara. Mən onun adı maraqlı deyil. Ümumiyyətlə, X şəxs, həyatında olan X şəxs. Bəl. Yəni, adını da bilirəm, hər şeyini bilirəm, amma kim məhsə, mənə maraqlı deyil. İstəmirəm. X şəxs. Bəl. Gələndə... O lazım olan yerə də özü məlumat verib. Aydındır. Mən başa düşürəm. Onu qorumağa çalışırsan, indi bəl, həyatında olan insandır. Mən bəl, başa düşürəm, normaldır. Novruzu mən... polisə vermisiniz? Novruzu? Qardaşını. Yox. Şikayətiniz olub Novruzdan yo, polisə? Yox, nədən? Novruz olub? Şahid demişik, indi o hamın ailəsində söz söhbət olur. Yəni... Nə üstündə verilmişlər səni polisə? Nə təmirəm? Nə üstündə? Nə üstündə şikayət eləmişdi aydın? Öz aramızda söz söhbət olmuşdu. Yəni polisə deyində ki, kəndin səs qovusu. Novruz, nə üstündə? Yəni... Öz aranızdakı söz söhbət bizə çox vacibdir. Hal-hazır ki, işimizə görə. Lütfən, Faik. Nə üstündə diqqətli yəni? Diqqətli olaq, bəzi şeyləri mən istəyirəm ki... Anna, sən dedin ki, verməm sənə, amma verməsiz. Yox, polisə yox, kəndimin nümayəsində demişəm. Şikayət eləmişdin Novruza. Şikayət yox, demişəm ki, qardaşıma kimsə nəsə şey eləyib, yəni qardaşım... Yəni mənə qarşı... Sahə müvəkkili elə polisdir də, hüquq mühafizə orqanının işçisidir. Bəli, bəli. Və həmin o əraziyə təhkim olunmuş və məsuliyyətli şəxsdir də. Bəli. Nə üçün şikayət eləmişdin? Biz arada özümüzə söz-söhbət olmuşdur. Nə üstə? Çünki ailə qurmaq istəyirdim. Yəni qardaşımı toladırdılar ki, o ailə quracaq, onun evladı olacaq, olmayacaq. Bu üstündə başqa heç bir şey görə yox. Mən də dedim ki, az yaşım yoxdur. Və Noruzu evdən çıxartdınız. Noruz bir il o evə gəlmədi. Yox, çıxartdın, özüm çıxdım getdim. Nə qədər müddət gəlmədin o evə? Bir il olmayıb, müəllim. 6 ay oldu da ən azı. Yəni, o bəyəfəndi o evə gələndən sonra sən o evdən getdin. Bəli, çıxdım getdim. Ay, sağ ol. Biz bunları... Bəlkə də, bəlkə də Zümrüt xanımın itməsinə bunun heç bir əlaqəsi yoxdur. Heç bir adiyyəti yoxdur. O qardaşla bacının arasında söz söhbət. Mən qardaşıma demişəm, sən xoşbəxt olduğun kimi, mən də xoşbəxt olduğum. Ay, sağ ol. Çünki mənim də haqqım var. Bəs yaxşı, niyə bunu öz aranızda qardaş-baca əl eləyə bilmirdiniz ki, buna sahə müvəkkili qarışmalıydı? Yox, sahə müvəkkili deyəndə ki, yəni mən qardaşım çox özündən çıxmışdı. Qorxdum ki, xəsər yetirər mənə. Yəni həddindən çox özündən çıxmışdı. Onu da hirsi boşalandan sonra yenə biz bir-birimizdən danışdıq, barışdıq. Bir ildən çünki sonra? Bir il olmayıb, ay müəllim. Quran haqqı bir il olmayıb. Noru, sizin... sən nəyə etiraz eləyirdin ki? Nəyə istəmirdin ki? Niyə istəmirdin ki? Yəni, niyə görə? Səbəb nə idi? Bacındır, o da ailə qurmalıdır, onda həyatında bir insan olmalıdır, onda övladı olmalıdır. Amiləsən yoxsa yox? Yox, valla yox. Heç vaxt olmadı. Bir müəllim də onu mənə dedi. Yəni, bu saat elə bir şeylə var, sübut elətdirə bilərəm. Yəni, həkimə gedib... Yox, ey qızım, lazım deyil. Yəni, mən soruşuruq da. O qədər sözlər deyil, ucaq mən həyəcan gecim. Yəni, həkimə gedib yoxlanı da bilərəm, problem deyil. Aydındır. Noruz, fərqi yoxdur, hər nə. Yəni, ona mənə maraqlı deyil. Onun şeylər burada çox açıqlamaq. Mən istəmirəm, mənə də maraqlı deyil. Və Mirbağ xanım, siz baxın, Mirbağ xanım, baxın. Sözü tuturuq da hamı. Yox, yox, mən başa düşürəm. Amma sonra sizin ağzınızdan səslənən sözlərə görə mən əziyyət çəkirəm burada. Sonra mənə, bunlar gedirlər, deyirlər ki, zaur elədi. Zaurun efirində olur. Mirbağ xanım, nəsə lazım olsa efir kənardan Zahar müəllimin qardaşım özü danışa. Anna xanım, sizin hal-hazırda ailənizdə olan münaqişələr, qarşılıqlı münaqişələr bizim üçün ananızı axtarmağa daha çox kömək eləyir. Nəinki mənim fikrim və digərlərin fikri. Zahar müəllimin sizdən soruşduğu problem sizin dediyiniz deyil. Mən ərə getmək istəyirdim, qardaşımı qoymadı, polisə verdim. Polisə verilməmişəm, kəndimin nümayəndəsinə demişəm ki, qardaş... Və o əsəbləşmişdi, əlindən xata çıxardı. Çıxardı, yəni qardaşım o dərəcədə pis idi. Absurddur bu soru. Siz Zahar müəllimin sualını yaxşı bir də dinləyin. Absurd soru. Doğru cavab verin. Amma Noruz xəta çıxardan adam deyil. Əlbəttə deyil, özümdən asılı olmadı. Noruz sakit adamdır, Noruza get dedilər, başını saldırdı, durdu çıxdı getdi. Çünki niyə? Qardaşımı çox dolduranlar olurdu. Ay bu belə, ay elə ona görə mən, qardaşım çox özündən çıxmışdı, ay Zahar müəllim. Gerek vurup öldüreydi hansımızı, neyse mənə bir xəsər getirirdi, qardaşım gedib haradasa yatardı, onda da belə olacaqdı, mən qabağını aldım. Anna, bax, xəsarət getirmək istəyən insan
hansı yoldan olursa olsun gəlir o xəsarətini yetirər insana da. Yəni ki bu təbliğat kimi başa düşməyin ha. Sadəcə olaraq ümumiyyətlə kimisə beyninə hansısa bir məqsədi qoyubsa onu eləmək istəyirsə onu eləyəcək. Xəsarət getmək istəyirsə onu eləyəcək. Bacısının təsirini çəkən bir qardaş, yəni əsas varsa, dalaşıb bunu kimsəsiz qoyub çıxıb getməz ki, ala özün bilərsən. Axı bu dalaşırmış ki, düzgün eləmirsən, mən razı deyiləm. O razı olmadığı bir şeyə bacısını atıb çıxıb gedib, yalan deyirlər. Bu deyil məsələ. Küsmək səbəbi bu deyil. Mən bax başa düşə bildiniz ha? Gəl bura. Aha, bu başqa məsələ. Xahiş edirəm, da bu qədər burada açıqlanmasını istəmirəm. Zahir müəllim, mənim şəxsi həyatım açıqlanmasın, qurban olun. Əvvəla mən onun əleyhinəyəm ki, əgər biz burada itkini tapmaq istəyiriksə, nəinki onun həyatında olan, içi mən qarışıq, hamı araşdırılmalıdır. Bəli. Əgər bugün Göyçay rayon 5556 nəfər əhalisi olan Çərəkə kəndi bu işdə bir nömrəli şübhəlidirsə... Çox sağ olun. Rəvan, niyə araşdırılmasın? Ay Rəvan, Rəvan. Əvvəla, ikinci növbədə Zahir müəllim, bu işi birinci onların ətrafından başlamalı Rəvan, araşdırmağa. Üzr istəyirəm. Əgər araşdırmaq istəyirsən, bir dənə, efirdən kənara araşdırmaq. Anla, bir dəqiq. O, mən, oradadır, sən mən burada. Mən sənə qarşı deyiləm, ha. Mən, məni düzgün başa düş. Mən bugün sağ olsunlar, şərait yaradıblar, müstəqil şəkildə fikrimi çatdırmağa gəlmişəm. Mən onun əleyhinəyəm, Zahir bəy. Yəni, mənim 5556 nəfər kəndimin əhalisi bir nömrəli bu işdə şübhəlidirsə, Mallı Işıqlı kəndi şübhəlidirsə, Üngütlü kəndi şübhəlidirsə, niyə anlan net? Bəlkə anlan, sənin öz ətrafındakı eləyib bunu. Yani. Kim bundan sığortalıdır ki, anlanın ətrafındakı eləməyib? Yaxşı, Rəvan, Rəvan bir söz deyim. Əgər o insan eləməsə, nə cavab? İnsan demirəm, mən düzgün başa düş. Bəlkə sənin ətrafında olan kimsə eləyib? Bax, anla, bir şey söyləyiblər. Məsələn, biz onda belə çıxır ki, Ruslan və ailəsi durub hamını... Çox üzr istəyirəm. Ruslan və ailəsi durub hamımıza qarşı belə əlində balta ilə gəlməlidir ki, mənə niyə şübhələnirsiniz? Onların adı hallanır. Bu söhbətdən sonra zarmədə. Onların adı hallanırdı. Ona dəymə, buna dəymə. Bəs kimdən yapışaq? Ay, Rəvan, yəni, mən kimi deyirəm, kimə dəymə? Mən ətrafım... Yəni, deyirsən, burada onun haqqında danışır. O adı çəkilməsi. Ad çəkilmir burada. Sadəcə olaraq bilməlidir Zahir müəllim də, adiyyat üzr orqanlarda. Qardaşım dedi da, nədir, nədir Zahir müəllim? Bəlkə sənin ən yaxın adamın eləyib bunu. Sən nə bilirsən, heç mənə də inanma sən. Heç mənə belə inanma sən. Sən o insana niyə bu qədər inanırsan? Bax, o insana niyə bu qədər inanırsan? Çünki inandığım odur ki, yəni o hər zaman mənə dəstək olub, hər zaman mənim yanımda olub, bizim yanımızda olub. Bu ki, hər şey barışılıb. Anna, hə. Çünki mən qarışıq hamı araşdırırım. Bəlkə mən eləmişəm. Bəlkə mən izazdırmaq üçün buradayam. Məni belə araşdırın. Hər kəs araşdırın. Ay, Rəvan, araşdırsın. Annanın ətrafından başlayın. Bəli. Bax, Anna. Anna, mənim adım niyə çəkilirdi burada? Bir saniyə, bax, Rəvan adın niyə çəkilir? Bəli. Məsələn, sabah indi bizim də adımız hallanacaq ki, Zahur niyə filan kəsin adını orada çəkirdi, Rafiq niyə filan yerə getmişdi, Mehriban niyə bu sözü deyirdi?